Milli Məclisin mətbuat və ictimaiyyətlə əlaqələr şöbəsindən verilən xəbərə görə, Milli Məclisin İntizam Komitəsinin keçirdiyi iclasda deputat Könül Nurullayeva barəsində intizam tədbirinin tətbiqi məsələsinə baxılıb. Və qeyd olunur ki, noyabrın 12-sində Türkiyənin TV Net telekanalına müsahibə verən Könül Nurullayevanın canlı yayında səsləndirdiyi fikirlər Azərbaycanın dövlət siyasətinə ziddir. Azərbaycan cəmiyyətini və Milli Məclisin mövqeyini əks etdirmir. Ermənilərin Qarabağa vurduğu ziyanla bağlı dəyərləndirmə aparılaraq Ermənistandan təzminat istənilməsi barədə suala cavab verən Könül Nurullayeva deyib ki, bu gün Ermənistanın iqtisadiyyatı tam çöküb, xarici borcları artıb, sosial təminat sahəsində fəlakətli durum yaranıb və bu durumda Azərbaycana təzminat verilməsi önəmli deyil. Müzakirənin yekununda İntizam Komitəsi deputat Könül Nurullayeva barəsində töhmət intizam tətbiqinin tətbiq edilməsi haqqında qərar qəbul edib. Maraqlıdır, hətta bəzi erməni ekspertlərinin özləri belə ölkələrinin Azərbaycana təzminat ödəməli olduğunu dilə gətirdikləri halda bizim deputatın bunun əksini iddia etməsi nəyi söyləməyə əsas verir. Uzun müddətlik deputat təcrübəsi olan Milli Dirçəliş Hərəkatı Partiyasının sədri Fərəz Quliyev Bakı xəbəri açıqlamasında deyib ki, siyasətdən anlayışı olmayan adamlar gərək parlamentdə olmasın. Ermənistan tərəfinin özündən keçmiş prokuror bildirib ki, biz Azərbaycan tərəfinə 50 milyard təzminat ödəməliyik. Hətta Ermənistan tərəfindən belə bir fikir ortaya atılırsa, Azərbaycanlı bir deputatın belə təcrübəsiz və heç bir məntiqə əsaslanmayan danışığı təbiidir ki, ciddi qınağa səbəb olmalıdır. Görünür, həmin xanımın Azərbaycanın ictimai siyasi həyatından heç xəbəri yoxdur. Keçmiş deputat Xan Hüseyin Kazımlının rəhbərliyi altında komissiya işləyib. Hətta bir neçə il əvvəl müəyyənləşdirmişdir ki, bizə 180 milyard dollar həcmində ziyan dəyib. Parlamentdə təcrübəli adamlar olmalıdır. Bundan xeyli əvvəl təcrübəli deputatlardan biri isə deyirdi ki, baş verən dağıntıları gəlib Ermənistan aradan qaldırmalıdır. Bizim ərazimizdə dağıntı baş veribsə, bunu biz aradan qaldırmalıyıq, başqası yox. İstənilən sıravi bir Azərbaycan vətəndaşından da bu haqda soruşsaydınız, deyərdi ki, bəli, Ermənistan mütləq bizə təzminat ödəməlidir. Bundan sonraki parlament seçkilərində proporsional seçki sistemi də bərpa olunmalıdır ki, təcrübəli siyasətçilər qanunverici orqanda təmsil oluna bilsin. Mən parlamentdə deyiləm, lakin buna baxmayaraq BMT-yə məktub göndərib onlardan tələb etmişdim ki, qurumun qətnamələrini biz icra ediriksə, bizə maddi yardım ödənilməlidir. Ancaq bunlar parlamentdə təmsil oluna belə məsuliyyətsiz açıqlamalar verirlər. Partiya sədrinin sözlərinə görə bu cür məsələlərə ciddi yanaşmaq lazımdır, çünki qarşıda bizi daha ciddi diplomatik müharibə gözləyir.